Dəyərli izləyicilər, dəyərli dostlar, hər birinizi yenidən səhifəmizdə salamlayıram. Dəyərli izləyicilərimiz, bu gördüyünüz evimiz Naxçıvan şəhərində Limon marketdən aşağıda 2 sot torpaq üzərində tikilmiş, 3 otaq, 1 salon, yerdən kürsülü, sokolu, kürsüsü yəni təxminən 1 metrdən yuxarıdır, aşağısında zirzəmisi var. Gördüyünüz kimi böyük bir darvazası var, həyətə maşın rahat daxil olur. Dəyərli izləyicilərimiz, evimizin içərisinin görüntüsünü göstərməyəcək otaqları, giriş koridoru göstərəcəm. Yəni ev sahibinin xahişinə görə, yəni otaqları çəkməmişik. Evin bir tək aboyu qalır. Yəni evin çöl hissəsində bütün işləri görülübdür. Evin bir aboyu qalır, bir də kombi sistem çəkilməyib. Dəyərli izləyicilər, evimiz bu formada təcili satılır. Qiymət çox münasibdir. Cəmi 95 min manat təklif olunub. Yenə də real alıcı olsa mütləq razılaşma yeri olacaq. Kim istəsə əlaqə saxlasın, yerində evimizdən tanış olsun. Bu qədər. Sağ olun. Təşəkkür edirəm.